Futbol üzrə Azərbaycan Kuboku uğrunda yarışda yarımfinal mərhələsinin oyunları baş tutub. Günün ilk maçında Keşlə doğma divarlar arasında Sumqayıt ilə qarşılaşıb. Qarşılıqlı hücumlar şəraitində keçən görüşün birinci hissəsində hesab açılmayıb. Fasilədən sonra oyun daha gərgin məcrada davam edib. 80-ci dəqiqədə qonaq komandanın baş məşqçisi Samir Abbasov etirazları səbəbindən texniki zonadan kənarlaşdırılıb. Oyunun taliyini isə bir qol həll edib. Əsas vaxta əlavə olunmuş dəqiqələrdə Sezar Mezakoli Keşləyə qələbə qazandırıb. Kubok maçlarında qol vurmayıb. Günün maraqla gözlənilən ikinci maçı Qəbələdə təşkil olunub. Burada yerli komanda Neftçini sınağa çəkib. Oyuna daha yaxşı başlayan Flagman ilk hissədə rəqib qapısından 2 top keçirib. Əvvəlcə Gomez, daha sonra isə Namiq Ələskərov fərqlənərək ilk hissəni 2-0 irəlidə başa vurublar. İkinci 45 dəqiqədə meydan sahiblərinin bütün səylərinə baxmayaraq, yalnız buraxılan qollardan birinin əvəzini çıxmaq mümkün olub. Vurulan qola isə Josep Monrose müəllifliyi edib. Qəbələ 1, Neftçi 2. Hər vaxtın xeyir, hörmətli tamaşaçılar, Azərbaycan futbolunun iqamətgahından sizi salamlayırıq. Tofiq Bəhramov adına Respublika stadionundayıq bu dəfə və Azərbaycan Kubok uğrunda yarışın yarımfinal görüşləri, ilk görüşləri keçirilib və ilk oyunlarla bağlı təəssüratlarımızı həmkarım Elçin Cəlilovla bir yerdə bölüşəcəm. Salam Elçin, xoş gəlmişik bu stadiona. Bu bizə doğma yerdir, doğma məkanda. Azərbaycan futbolunun tarixidir bu məkan və bu məkanda da bəlkə də elə final oyunu keçiriləcək. Amma finaldan öncə yarım finala nəzər salaq. İlk oyunlar baş tutdu, Keşlə Sumqayıt oyunu və Neftçi Qəbələnin qonağı oldu səfərdə. Birinci başlayaq Neftçi Qəbələ oyunundan. Gözlənilən hesab idi mi? Bu komandalar arasında baxmayaraq ki, Neftçi son illər enişdə idi. Ümumiyyətlə, yəni qarışıq bir rejimdə idi. Enişdə demək olmaz ona. Ona əsasən götürsək, Neftçinin onun halına, o vəziyyətinə əsasən götürsək, gözlənilmirdi ki, yəni ümumiyyətlə Kubokun bu yerinə qədər gəlib çıxar. Amma Tərlan Əhmədov baş məşqçi təyin olunandan sonra həm çempionatdakı nəticələr, həm ümumiyyətlə biraz stabillənmə, həm indi son o rəhbərlik dəyişikliyi və s. bu detallar mən elə bilirəm ki, komandanın iqliminə müsbət təsir elədi. Bu baxımdan ona görə inam var idi ki, Neftçi uğur qazanar. Yəni inamsızlığa qarşı kifayət qədər arqument var idi ki, inam yaransın Neftçinin irəliyə getməyinə. Amma Qəbələdə səfər oyununda, xüsusən də Qəbələnin yəni çempion olmaq 10 ildir fəaliyyətdədir bu klub, 10 ildən çoxdur daha doğrusu və çempion ola bilmir. Yəni ən böyük problemi də budur. Ölkədə futbola infrastruktur, futbol infrastrukturuna ən çox yatırım eləmiş mən deyərdim. 1-2 klubdan biri olsa da çempionluq sevinci yaşamayıb deyənə belə bir kompleks əmələ gəlir artıq bu klubda. Ona görə hesab edirdik ki, bu il Kuboku nəhayət əlindən gələni edəcəklər ki, heç olmasa Qarabağa çempionluqda uduzdularsa Kuboku götürsünlər. Amma nəsə öz doğma meydanında Neftçiyə məğlub olmaq bu artıq bəd siqnallardan. Mən nəzərə alsaq ki, son dəqiqələrdə o bir qol da vurdular. O qol olmasaydı, ümumiyyətlə 2-0-ı çevirmək Bakıda çətin olacaq. Ümumiyyətlə, son oyunlarda, çempionat oyunlarda da Qəbələ özünü yaxşı göstərə bilmir. Yəni, ayrı-ayrı mövqələrdə fərdi oyun var, yaxşıdır, amma komanda oyunu yoxdur. Yəni, qış fasiləsindən bu yana komanda özünü yaxşı hiss eləmir, yaxşı göstərə bilmir. Yəni, problem meydanda və futbolçulardadır mı səncə təkcə? Yox, nələrsə baş verir orada təbii ki. Klub daxili. Təbii, təbii. Qriqarçukun tez-tez yenə başlayıb, gah Latviya, gah hansısa Qazaxıstan və yaxud Ukrayna klubu ilə adı çəkilir filan. Mən hiss olunur ki, yəqin ki, Qriqarçuk... Çamadan əhval-ruhiyyəsi yenə baş qaldırır. Bu da təbii ki, komandaya təsir edir. Bilirlər ki, bu baş məşqçi qalmayacaq. Ona görə də təsir edir. Amma Kubokda da bunun öz təsirini göstərməsi, bu heç xoş xəbər deyil, heç xoş əlamət deyil. Ciddi klub belə şeylərə, belə məqamlara dərhal hazır olmalıdır, çıxmalıdır belə vəziyyətdən. Çünki yenə də deyirəm, bu Qarabağ olsa, bu necə deyim, inatkar digər klub olsa, yəni Qəbələ üçün ciddi baş ağrı olan klub, hansı ki Qəbələ əslində Neftçi üçün baş ağrıdır, yəni 3-4-8 top vurmalı komandaya. Nə bilmiyorum, yəni Neftçinin bu vəziyyətdə səfərdə özdə dominant idi, oyunda tam dominant idilər. Bircə Neftçinin müdafiədəki zəif oyunu, yəni bu əməli başlı sezilir, yəni Neftçinin ən zəif yeri, nahiyyəsi, onun müdafiəsidir. Mustivarı güclənmə saymaq olarmı təzə gələn futbolsun? Mustivar Neftçini gücləndirməyəcək, məncə Neftçi Mustivarı gücləndirəcək. Yəni formaya bəlkə yay transfer dövrünə qədər bəlkə o formasını yığa bildi. Hansı formasını yəni? Təəssüf ki, yaxşı saldı. Təəssüf ki, Azərbaycan çempionatı o qədər, demək istəməzdim negativ, amma o vəziyyətdədir ki, yəni o qədər səviyyə düşüb ki,
2 ay ümumiyyətlə futbol oynamamış bir futbolçu gəlib burada start heyətində meydana çıxıb forma yığır. Yəni bu arzulanmaz bir vəziyyətdir. Neftçi haqqında danışsaq, yəni bu kubok baxımından işıqlıdır. Yəni bu komanda bu psixoloji gərginliyi, yəni digər fiziki, texniki hazırlıqları bu qədər irəliyə bilibsə, düzdür, burada yenə də biz çempionatın zəifləməyi amilini də qeyd edirik. Yəni onun da rolu var Neftçinin artıq qabarmasında, amma yəni çempionat tək bu il zəifləməyib. Son illər zəifləməkdə davam eləyir. Çempionatdakı rəqabət, komanda sayı hər tərəfli aşağı düşməkdir. Yəni o dinamika azalmaqdadır. O dinamikanın azalmağı fonunda da yenə də Neftçinin özünün bir təpəri var. Xüsusən də bu yeni rəhbərlik haqqında bundan əvvəlki verilişdə də biz toxunmuşuq. Mən deməzdim ki, gəlib nəsə bir inqilabi bir şeylər ediblər. Heç belə mümkün də deyil eləmək. Amma deyəsən daxili apavanı düzəldiblər. Yəni rəhbərliklə klub arası, komanda arasında deyəsən hansısa bir kombinasiyalar əmələ gəlir. Çünki futbolçular da hiss olunur ki, daha çox can qoyurlar. Neftçinin çox qələbələri də sırf istəksizlikdən irəli gəlirdi. Yəni əvvəllər bəli, uğursuzluqları istəksiz, sanki komanda istəksiz oynayırdı bəzi futbolçular çıxmaqla. İndi bütün komanda can qoyur, sanki bir ideologiya ətrafında birləşiblər. Yaxşıdır, yəni bu rəhbərliyin işidir yəqin ki. Amma bunun davamlı olması artıq göstərəcək bunlar nə qədər ciddidirlər, idarəçilik nə qədər böyükdür, o, bundan sonra görünəcək. Yəni bu komanda hələ heç olmasa mükafatçılar sırasına düşməyi hədəfləyib, düzdür ona o marafon qısadır. Amma çempionatla Avropa liqalarına vəsiqə qazanmaq lazımdır ki, bu uğur sayılacaq mənə elə gəlir. Amma Neftçi çempionatda o qədər vəziyyət yəni qarantilənməyib hələ, ona görə də daha çox gücü kuboka qoyub. Bəlkə də bu Qəbələ üçün baş ağrısı oldu. Çünki Qəbələnin zaten əsas hədəfi Avropa liqalarına vəsiqə qazanmaqdır ki, bu da çempionatdan artıq demək olar da yəni əldə olunub. Amma bu komanda, bu klub rəhbərliyi ən çox kubok qazanmaq istəyir. Çünki sponsorlara kubok lazımdır. Əgər bunu hiss edib öz meydanında Neftçiyə qarşı oyunda qalib gələ bilmirsənsə, əksin məğlub olursansa, deməli vəziyyət yaxşı deyil. Kuboku götürməsə Neftçi və Qəbələ, fərqi yoxdur hansı komanda olur olsun. Komandaların baş məşqçiləri fəaliyyətini dayandıra bilərmi, istifaya gedə bilərmi? Qriqarçukda bu biraz inandırıcı görsənir. Tərlan Əhmədov deyirlər, qışda onların münasibətləri yaxşı deyil. Qriqarçukda gedməsi mənə görə ona görə inandırıcıdır ki, çünki komanda deyəsən bəzi islahatlar gedəcək, yəni ixtisarlar daha doğrusu gedəcək. Böyük ehtimalla bu da lazımdır məncə. Artıq Qəbələ bu qədər il eksperimentlər deyim, həm eksperimentlər, həm digər xoşməramlı cəhdlər oldusa, populyar məşqçilər gətirdilər, ən yaxşı oyunçuları gətirdilər, bunlarla belə çempion olmadılarsa, yəni, hansısa bir əcnəbi yerli mütəxəssislə anlaşıb, yəni xərcləri azaldıb, komandanın hədəflərini də biraz dəyişdirib, fəaliyyəti bu istiqamətə davam. Yəni, az xərc, ona uyğun da nəticə prinsipini seçə bilərlər. Ona görə də məncə Qriqarçuk bu baxımdan ayrıla bilər komandadan. Tərlan Əhmədov yəni Neftçiyə gəlincə qışdakı ab-hava yaxşı deyildi. Deyildi, amma komandanın gördüyümüz kimi nəticələri düzəlməkdədir. Yəni prinsipial rəqiblərə qarşı oyunla özünü yaxşı göstərir. Neftçiyə nə lazımdır? Son 4 ildə ən yaxşı nəticələri göstərməkdədir. Belə nəticəni göstərən baş məşqçini göndərmək biraz rəhbərliyə mən elə bilirəm ki, xoş sözlər ünvanlanmayacaq. Təbii ki, burada tənqidlər artacaq. Amma Tərlan Əhmədovun may ayında, yəni bu mövsümün sonunda müqaviləsi bitir. Amma müqavilə, bəlkə rəhbərliyin başqa hədəfləri var, bəlkə çıxıb ictimaiyyətə daha məntiqli açıqlamalar verib, başqa hədəfə uyğun başqa mütəxəssislərlə danışacaqlar. Bu zaman göstərəcək təbii ki. Amma nəticələrə görə, performansa görə Neftçidən ayrılmaq zərurəti mən görmürəm. Çünki bu Neftçi son 4 ildə çox zəif çıxış edirdi və bu il o 4 illik artıq geridə qoymaqdadır. Ona görə də mən nəticəni hesab eləmirəm ki, məntiqlidir Tərlan Əhmədovun ayrılığı. Sadəcə fakt indi ki, odur ki, bu komandaların ikisindən biri yeganə ümidi olan kubok qazanmaqda məhrum olacaq cavab oyunundan sonra təbii ki. Və cavab oyunda Bakıda keçiriləcək. Digər oyuna keçək, Elçin. Keşlə bura qədər gəlməyə açığı bu islahatlardan sonra, dəyişikliklərindən sonra az gözlənilirdi. Sumqayıt sensasiyanı daha öncə gerçəkləşdirib Qarabağı keçməklə. Və əslində Qarabağı keçib Keşlə səddinə ilişmək də biraz Sumqayıtı dırnaq arası yandırıb tökərdi. Amma komanda buracan gəlib, dünəndəki oyunda son dəqiqələrdə qol buraxdılar. Cavab oyununa qədər məncə suallar açıq qalır. Əlbəttə, xeyli sual var və açıqdır. Çünki baş məşqçi Samir Abbasov komandanın dirijorudur və o dirijor dünən adəti üzrə temperamentli hərəkətlər, etirazlar filanlar. Elə bil ki, bu dəfə sanki maraqlıydılar ki, tribunaya göndərsinlər, yəni texniki zonadan uzaqlaşdırdılar. Mənə elə gəlir ki, Sumqayıt bu Sumqayıtı daha da hirsləndirəcək. Çünki Keşlədə ab-hava yerində deyil.
Baş məşqçi də onu deyir. Baş məşqçi konfransdan, hər konfransdan sonra deyir ki, mən burada qalmaq istəmirəm. Yəni qalmaq istəmirsən, niyə qalmısan? Bu belə bir sual da var. Qalmısansa, onda nədir hər konfransda bunu deyirsən? Bu da biraz qəribə bir şey. Mükafatlarla bağlı açıqlama verdi ki, mükafat olmalıdır falan 5 min. Komandada maaşlar gecikir, klub rəhbərliyinin ümumiyyətlə, yəni klubun rəhbəri kimdir bilinmir. Müşahidə şurasının rəhbəri Zaur Axundov, həm də klubun rəhbəri kimi göstərilir, amma struktur baxımından bu cür təqdimat doğru deyil. Ki məsələn Neftçidə belə deyil. Bəli. Komanda tez-tez hər məşqçi həmin o Zaur Axundovun komandaya futbolçulara anormal müdaxilələr elədiyindən şikayətlənirlər. Yəni nə deməkdir bu klub? Nə gəzir bu yarım finalda? Adama da qəribə gəlir. Gəzir də sadəcə. Yenə də əlbəttə gəzir. Yenə də qayıdırıq söhbətimizin əvvəlindəki o çempionatın rəqabətin, o iqlimin pozulmasında. Çünki yəni keçlə kimi komanda həqiqətən də yəni bu komandanın yarım finalda olmağı da göstərir ki, Azərbaycanda klub futbolu zəifləyib. Hər şeyi son illərdə o ağırlığı çinində Qəbələ ilə Qarabağ daşıyırdı. Artıq çox təəssüf edirəm ki, Qəbələ də sanki səndəliyir. Yorulub. Yorulub. Yəni maliyyə cəhətdən əvvəlki kimi özünü gümrah hiss eləmir. Bircə Qarabağ qalıb. Qarabağda təbii ki, Avropa oyunlarındakı, o Avropa liqalarındakı qazandığı pulla bəli son qarşıdakı 2-3 ildə də özünü normal saxlaya bilər büdcə baxımından. Həm də ümumiyyətlə klubun sponsorları da sağlamdılar. Yəni görünür də sağlamdılar. Klubun yanındadılar. Çox təəssüf ki, bu gün Azərbaycan çempionatında deyək ki, 3 il əvvəl outsiderlər mövqeyində olan komandalar bu gün güclənməyib yarım finala qədər gəlib çıxıblar. Yəni bir tərəfdən biz buna pozitiv baxa bilərik ki, hə, Sumqayıt artıq irəliləyib, yəni deyə bilərik ki, halaldır bu komandaya. Amma məsələ ondadır ki, yəni işin o bir tərəfi də var axı. Yəni Sumqayıt bura qədər gəlib çıxırsa, deməli ki, burada böyük istəmirəm onların payına kölgə salaq, amma ölkə futbolunun tempi çox xeyli aşağı düşüb. O misal var deyir, təzə ay çıxanda köhnəni doğrayıb ulduz eləyirlər. Bizdə Ramin Musayev açıqlamasında demişdi ki, təzə komandalar gələcək, komandanın sayı artacaq. Yəni indiki vəziyyətdə ancaq bizim Premier Liqada çıxış edən klubun hansısa bölmə ilə iki komanda yaratmaq olar. Çünki aşağı dəstədən kimsə gələcək. Bilirsiniz, hamımız düşmüşük bu məsələnin üstündə ki, Azərbaycan çempionatında klub sayı azdır. Bu klub sayı azlığı və çoxluğu təbii proses deyil də. Yəni hansısa bir klub deyək ki, uğursuz fəaliyyətə görə dayanmayıb. Sadəcə klubun rəhbəri, yəni hər bir klub bir rəhbərdən, bir sponsordan ibarətdir. Bir də o sponsorun ətrafında ya qohumlardan ibarət, tanışlardan ibarət, adı da idarəçi qoyulanlar. Yəni belə klub olmur. Bu klub bir ölkə çempionatında ki, çempiona mükafat vermirsə AFFA, mükafatçılara pul mükafatı vermirsə, bu absurd bir şeydir. Yəni bunu yazsan beynəlxalq arenaya çıxarsan bu fikri gülərlər. Yəni belə bir çempionatda. Beynəlxalq təcrübədə mükafat yox, var bəlli. Hə, bəli. Yəni Azərbaycanda olan analogiya heç yerdə yoxdur da. Yəni belə bir analogiya heç yerdə yoxdur. Ona görə də mən hesab edirəm ki, tutalım ki, komanda sayını indi 8-dən qaldırdılar 10-a, qaldırdılar 12-yə. Nə artacaq, nə dəyişəcək? Azərbaycan futboluna, bu industriyaya əlavə pullar mı gələcək, maliyyə mi gələcək? Yox, sadəcə əksinə əldə olan pullar itəcək. Həmişə demişəm bunu ki, yəni Azərbaycan futbolunda klub strategiyası yoxdur. Hamı istəyir ki, Avroliqaya düşsən. Niyə düşürsən Avroliqaya? Avroliqaya düşmək üçün də hər həsə gedib xaricdən bir neçə futbolçu gətirir, məşqçi gətirir. Axı bu da böyük xərc deməkdir. Həm də bu Avroliqa və Çempionlar Liqasına düşəndən sonra klublarımız normal marketinq qurmaq üçün mühit yaranmışdı. Yəni bundan ideal mühit olmur. Orada çıxış etdiyi müddətdə sən əgər bu mühitdən istifadə eləyə bilməsən, normal marketinq gəlir ki, yəni dünyanın yəni ciddi futbol nəşrləri, yazarları, publisistləri, yəni kitablarda da artıq son 10 ildə, 15 ildə bundan danışılır ki, dünyada futbolu marketoloqlar idarə edir. Yəni əvvəllər İdman direktorları əsas rol oynayırdı, klub prezidentləri, nə bilim, sponsorlar. İndi daha sırf çox idman tərəfi bəli, idi əvvəl. Bəli, bəli. İndi son illər ümumiyyətlə konkret, yəni böyük klubları marketoloqlar idarə edir. Çünki böyük industriyadır və böyük pullar burada var. Amma Azərbaycan klublarının ümumiyyətlə marketoloqu varmı? Yəni marketing sahəsi varmı? PR marketing işi varmı? Yoxdur. Yenə deyirik, bəlli fan shop səviyyəsində yəni, bir də bilet satmaq, bilirsiniz, odakı azarkeş sayı bəllidir. Təbii ki, fan shop da bu fanshop məsələsində ancaq bir hava olaraq gətirdi Xəzər Lənkəran. O da ona görə ki, o işi gördülər, bir klub olaraq böyütdülər. Yox, sadəcə kütləsi var idi o. Xəzər Lənkəran azarkeşi var idi. Böyük real alıcı kütləsi var idi. Ən azı idman mediası, yəni idman jurnalisti olaraq mən belə hiss edirəm ki, Xəzər Lənkəran olduğu müddətdə saytları, qəzetləri daha çox oxuyurlar. Reyting çox böyük olurdu. Bir məqalə yazırdın, heç Neftçidən yazırdın, Xəzər Lənkəran azarkeşi Neftçidən, mən sizə deyim ki, yəni çox daha çox reaksiya verirdi.
Yəni, o dövrdə artıq o boom da getdi və təəssüf ki, o boom da çox sönük idi. Bunu da dəfələrlə bildirirdik ki, Azərbaycanda futbolun idarə olunması, yəni maliyyə cəhətdən idarə olunması normal deyil. Yəni, bu, klub sayı çoxalsa, bu o deməkdir ki, yenə də büdcədən daha çox pul çıxmış olacaq. Bu, klub sayının çoxalması niyə bizi sevindirir ki? İndiki halda bu yol deyil. Niyə sevindirir ki bizi? Sevindirməməlidir ki, klub sayı çoxaldı, rəqabət artacaq. Rəqabət artdı, nə artacaq? Heç nə. Yenə də pul çox çıxacaq bizdən. Belə situasiyanı heç kəs istəməz. Amma bundan çıxış mümkündürmü? Əlbəttə ki, mümkündür. Sadəcə sağlam insanları idarəçiliyə gətirmək lazımdır. Klublarda. Hansısa bəli klubda hansısa bir şəxsi idarəçiliyə gələn kimi düşündüyü ilk bu olur ki, mən öz komandamı gətirim, məşqçisi və digər nəzərdə tutulur və o məşqçinin əli ilə də deyək ki, sponsora, bu sponsorlarda böyük əksəriyyət, yəni dövlət özü qapı açıb ki, futboldur, digər sosial maliyyələşdirin bunu. Amma bu maliyyələşdirmə nəzarət mexanizmi sağlam deyil. Çünki dediyimiz kimi gələn rəhbər düşünür ki, əcnəbi bir futbolçu, 5 futbolçu gətirəcəm. Onun transferinə mənə nə qədər fayda qalacaq? Açıq aşkar bazarda. Bu yəni bu qədər problemlər aydın görünür. Bunu düşünən idarəçi heç vaxt sağlam klub yarada bilməz. O klub gəlir gətirməz. Nə qədər təklif olunur böyük klublara ki, marketinq əməliyyatları aparmaq lazımdır. Bunun hətta xəritəsini cızıb qoyuruq ortalığa ki, necə eləmək olar? Bir həftə, 2 həftə, 10 gün eləyirlər. Kağız üzərində. Dərhal da deyirlər ki, görürsüz alınmır. Elə deyil də, yəni alınmır. Biznes xoşlayır ki, cəhd ardınca cəhd gəlməlidir. Sən gəlir götürmək istəyirsənsə, yəni bəlkə saysız hesabsız cəhdlər eləməlisən. Yoxsa alınmadısa, onda sən o vəzifədə nə gəzirsən? Niyə istefa vermirsən? Hələ görməmişik ki, hansısa klub rəhbərliyində kimsə istefa versin. Hamısı qovulur. Belə bir tendensiya var. Heç bir mövzudan yayındıq ancaq yetərincə qlobal və yetərincə ciddi və yetərincə aktual problemlərin üzərinə gəldik, çıxdıq və bu barədə danışdıq. İnanırıq ki, bunu danışmaqla ardını, yəni real işləri görəcək, real işləri gətirəcək və nəticədə Azərbaycan klubları əvvəlcə pul qazanmağa başlayacaqlar. Bura fan shop aiddir, bura əlbəttə bilet satışı aiddir, amma bu kompleks olmadığı təqdirdə həqiqətən də inandırıcı görünmür bu prosesin irəli gedəcəyi. Ondan sonra sayı artımı ola bilər. Finalda son olaraq proqnoz vermək çətindir, amma finalda hansı komandaların qarşılaşması daha maraqlı olardı? Maraqlı olardı. Proqnoz verməyə onu da sevmirəm mən, çünki futbol proqnozu sevmir. Ümumiyyətlə idman yəni proqnozu sevmir. Maraqlı olardı, əlbəttə ki, heç bir klubun haqqına girmək istəmirəm, təbii. Mənə maraqlı olardı Qəbələ Sumqayıt finalı. Çünki Sumqayıtın bu ilki bu sıçrayışı, möhtəşəm sıçrayışı. Yəni, bayaq dedik ya, çempionat zəifliyəm, amma pozitiv tərəfdən yanaşsaq möhtəşəm bir sıçrayış olub. Yəni Samir Abbasov orada döyüşkən, ruhlu, emosional bir komanda yarada bilib. Bu komanda ilə heç vaxt yəni, kubok həsrəti olan bir komandanın finalda olmağı məncə dramatik bir final izləmək olar. Sumqayıt Qəbələ finalı. Bəli. Amma yenə deyirəm Neftçi ilə Keçanın haqqına girmiş olmayıb. O finalda pis olmaz. O finalda pis olmaz. Ümumiyyətlə dördünün arasında hərə layiqdir finala. Bu cütləri görürsən. Amma mən Qəbələ ilə Sumqayıt dediniz ki, hansı daha maraqlı olar, mənə daha maraqlı olub olar. Amma təbii ki, Neftçinin də çıxmağını istəyərdik, çünki ona görə istəyərdik ki, Neftçi Avroliqalardan kənar qalıb və yaraşmır klubun tarixinə, heç yaraşmır. Və bu ilki bu canfəşanlı, bu rəhbərlik dəyişikləri pərt olmasını istəməzdik. Onlar da finala çıxsınlar, heç olmasa kubok vasitəsilə Avroliqaya vəsiqə qazansınlar. Bu komandanın artıq bu uğursuzluqların nəticəsində gördük ki, Azarkeş onu tərk eləmir. Bəzi klublar artıq yetim qalırlar meydanda, amma Neftçi göstərdi ki, doğrudan da böyük klubdur, tarix olan klubdur. Yəni bu klubun öz tarixini dərk eləməsi üçün məncə bu il o məsuliyyəti hiss eləməsi üçün məncə bu il heç olmasa Avroliqaya vəsiqə qazansın ki, o bum qayıtsın geri. Çox sağ ol, minnətdaram. Belə futbolumuzun iqamətgahından Tofiq Bəhramov adına Respublika stadionundan növbəti verilişimiz yekunlaşır. Amma verilişimizin sonunda çox maraqlı bir mövzuya gəldik, toxunduq. Futbolumuzda marketinqin yaradılması və inkişafı. Bu mövzunu davam elətdirəcəyik. Klublarımızda bu istiqamətdə hansı işlər görülür, real hansı addımlar atılır, bundan bağlı qonaqlarımız olacaq və qonaqlarımız bu mövzulara aydınlıq gətirəcəklər. Hələlik isə ümid edirik ki, layiq olan komanda finala çıxacaq və bəlkə də elə bu məkanda Azərbaycan kubokunu hansısa komanda başı üzərinə qaldıracaq və bu arena növbəti möhtəşəm oyuna ev sahibliyə edəcək bəlkə də. Hələlik, görüşənə dək.